11 iqlim qurşağından 9-unun mövcud olduğu vətənimizin hər bir milli parkı zəngin biomüxtəlifliyə malikdir. Bu səbəbdən həmin 8 təbiət incisini ayrılıqda səyahət etmək insan üçün hər dəfə yeni bir aləm açır. Bu incilərdən biri də Lənkəranda salınan Hilkan Milli Parkıdır. Öz zəngin flora və faunasına görə Hilkan Milli Parkı nəinki Azərbaycanın, dünyanın ən nadir və unikal milli parkı hesab olunur. Əsas cəhət budur ki, Hilkan Milli Parkında buzlaşma dövründən qabaqki endemik relikt dövr bitkiləri, o cümlədən heyvanat aləmi qorunub saxlanılır. Hilkan Milli Parkı Lənkəran və Astara inzibati rayonlarının ərazisində yerləşir və ümumi sahəsi 40.358 hektar ərazini əhatə edir. Hilkan Milli Parkı 2004-cü il fevral ayının 9-unda deməli yaradılmışdı. Əsası 1936-cı ildə qoyulmuş Hilkan Dövlət Qoruğunun bazasında yaradılmışdı. Əsas məqsəd deməli 3-cü dövr reliktləri ilə zəngin olan Hilkan tipli meşələrin olduğu kimi gələcək nəsillərə qorunub olduğu kimi gələcək nəsillərə çatdırılmasıdır. Hilkan Milli Parkının direktor müavini Hacıağa Səfərovun sözlərinə görə, hazırki qırmızı kitabın demək olar ki, ağac və kol bitkilərinin yarıdan çoxu Hilkan Milli Parkının ərazisində var. Hilkan Milli Parkında təkcə nadir bitki aləmi deyil, nəsli tükənməkdə olan heyvan növləri də mühafizə olunur. Hilkan Milli Parkının ərazisində deməli məməlilər sinifinə aid olan 40-dan yuxarı növdə heyvanlar var. Onların ən iriləri ayı, bəbir, xallı maral və s.ləri qeyd etməklə yanaşı. Ən kiçikləri də apedemus və s. bunun kimi heyvanlar var. Onların da çoxu qırmızı kitaba düşüb. Qeyd edək ki, Hilkan Milli Parkında 117 növ quş, 1204 növ ali bitkilər və 99 növ ağac yer alır. Dəmir ağacı isə Milli Parkın ərazisinin 7,8%-ni təşkil edir. Nuranə Tərlanqızı, Röşən Əzimov, Lənkəran.